Bağlıqdan qranlardan hamıya salamlar əziz dostlar. Dostlar, bu gün sizin üçün dəmir adam çəkəcəyəm dostlar. Yəni dostlar, ikinci bədən mən sizə istifadə etdiyim yenə ləvazimatları göstərəm. E, dostlar, pozan bu e, şəkildə əyməsini, e, işıq şügədir. İşıq vermək üçün, yəni kölgəyə də işıq vermək üçün pozan burada istifadə olunur. Yəni e, pambıq dostlar, e, bəzi insanlar kölgəni əllə, barmaqla verirlər, amma barmaqla həmişə düzgün deyil. Pamp və ya o da ki, bulaq çöpü deyən bir bir vaxt var ondan istifadə olun dostlar. Ən yaxşı pambıqdır, pambığa və batırıb, e, ikinciyə daha iş şey verir dostlar. Dostlar qardaşlar, əmin e, keyfiyyətdir. Məqul, fatihdir. Ən e, yaxşı tam göstərir o burada. Məsələn, e, sonra e, fabric kastel var. Məsələn dostlar, görürsünüzmü? Fabric kastel. Bunu da dostlar, fatih in incə, e, nazik yaza dostlar. Bu qalın, çünki bu kiçik üçündür. Bu nazik dostlar. Ve dostlar bu da ise pozanı dostlar temizlemek için yani pozanı iz kaldırma ama temiz onu temizleyip silende damar üstü temizle iz düşüyor var dostlar. Bir şey dostlar demir adamın e, biz eskisini hazırladık yani karlamada sadece dostlar eskisi hazırladık ve kötülü arjinaları ondan sonra dostlar çekiyoruz dostlar ismini işliyoruz. E, Bakın dostlar eskisi çizer. Görüş bir dostlar e, demir adamın eskisi bu dostlar. E, buna da bir 5 derece 6 derece bunu çektim ben. Biraz vaxt al çekmeli. Dəyik, dəyik, e, e, figürler aklıma dostlar. Ve dostlar buna biz ne dedi? Buna biz e, grafik veriyoruz. İşte şu gibi dostlar. İ, başla dostlar.